Klassika, sport, casual və dəbdəbə. Təbii ki, bu bütün təqdim olunan gözəlliklər bir yerdə toplaşıb poizumda. Sizlərə təqdim edəcəm yeni kolleksiyamızdan Eko Dəri. Belə bir Versace stildə çox zəngin bir Petrovka kutka yeni mövsüm üçün onu tamamlamışam. Belə bir gözəl sport stildə gözəl bir kofta ilə Mayka deyək və altında klassik bizim palazzo formada enli şalvarlarla. Düşünürəm, çox zövqlü kombinlərdir yeni mövsüm üçün və ən gözəl yeni kolleksiyamızda belə bir əla bomber vitrovkamız var. Yeni daxil olub kolleksiyaya. Mart, aprel, may aylarında giyiləcək. Çox gözəl bir üst giyimidir. Onu tamamlamışam. Belə bir özünə yaraşan sadə və təmiz pambıq materialdan koftayla altından seçim etmişik. Belə bir gözəl bizim yeni kolleksiyamızdan yeni gözəl pambıq şalvarlarla palazzo formada belrezin. Daha sonra sizə təqdim edirəm belə bir pencək, yenə də Versace stilində çox gözəl bir işçilikli pencək. Pencəyimizi altına təbii ki qara rəng seçdim, zövqlü görünsün deyə. Onu da tamamladıq. Yenə də belə bir klassik, düz, İspanyol stildə şalvarla. Eyni pencəyin təqdim edim sizə digər rəngini, gümüşü bostonlarda, qara fonda çox gözəl görünür effekt model və onu tamamlamışıq belə bir ax köynəyə ilə. İndi kombin edərkən də izləyəcəksiniz və daha sonra seçim etmişik bizim yenə də enli, bu dəfə kvadrat palazzo formada şalvarla. Getdik. Birinci təqdim etdiyim modelimiz Eko Dəri 40-50 ölçü aralığında pencək, qiyməti 175 manat. İçinə 42-50 ölçü aralığında çox gözəl bir Miramiyadan, lüks markadan köynəyi seçdik. Saplar, tikişlər, keyfiyyət, lüks. İstəyərəm içində görəsiz ki, 3 fərqli giyimi kombin edərkən necə bir zövqlü look yaranır. Şalvarın qiyməti 110 manatdır. Ölçü 42-50 ölçü aralığında enli formada şalvardır. Nəticədə belə bir gözəl totulluq hazırlanır ki, burada həm klassika var, həm sport var, həm rahatlıq var, həm ciddilik var. İşə də giyinə bilərsiniz, gündəlik gəzintiyə də giyinə bilərsiniz. Bu birinci lookumuzdur. Daha sonra keçir ikinci looka. Alt qara seçdik, üst ax, belə bir mayka pambıq materialdan seçdik və üstünü tamamladıq belə bir leopard gözəl petrovkamızla. Gündəlik deyərdim, çox gözəl bir nəticə yarandı. 40-50 ölçü aralığında qiymətlərə gəldikdə Miramiyadan gözəl pambıq bluzumuz 100 manat, Miramiyadan gözəl vitrovkamız 120 manat, Verdalux'dan gözəl bir şalvarımızın qiyməti 170 manat. Bax belə gözəl bir look. Növbədə sizə təqdim edirəm 42-50 və 50-56 ölçü aralığında pencək. Ölçülərə görə qiymət dəyişir. 42-dən 50-yə qədər olan pencəyimizin qiyməti 95 manatdır. 50-dən 56-ya qədər olan ölçülərinin qiyməti 120 manatdır. Hər iki rəng, hər iki ölçü ilə butikdədir. Bu pencəyi istəsəz ətəklə və yaxud gözəl bir donla giyə bilərsiniz. Mən isə sizə təqdim edirəm şalvar üstündən uzun olduğu üçün. Bax, qara üstündə görürsünüz necə gözəl, necə zövqlü görünür. Bax, belə bir gözəllikdir. Bunu tamamlamışam belə bir klassika şalvarla. Deyərdim, işə də giyinin, banketə də giyinin. Bax, belə zövqlü, gözəl bir totulluq yaranır. Qiymətlərini də qeyd etdim. Pencəklərin altının koftasının qiyməti gəldikdə isə 100 manat koftadır. Şalvar da çox gözəl keyfiyyətli, belə bir işçilikli şalvardır. Yanda baxın, zamuku nə dərəcə keyfiyyətlə hazırlanıb. Qiymətinə gəldikdə isə 125 manatdır. Düşünürəm ki, əyində oturuşu da möhtəşəm olacaq. Və eyni pencəyin, bu arada pencəklərimiz pambıqdır və yaxa kənarları gördüyünüz kimi İngiliz sayağı varətniklərlə, klapın ciblərlə. Bura bəyaz seçdik, biraz açıcı olsun deyə, qara diyərində gördünüz. Burada da qaradan da istifadə edə bilərsiniz. Mən rəng açıcı olsun deyə bəyaz seçdim.
leopardda kızılı seçtim. Hansı ki kızılı leopardda qara seçdim ki dəbdəbə görünsün. Burada şalvarı daha biraz sadə, daha enli seçdim. Klassika, elegant. Belə bir iş xanımı obruzu. Ofis deyərdim. Fərq etməz. İstənilən bir business lady obruzu yarandı. Çox zövqlü də göründü. Qiymətlərə gəldikdə isə şalvarımız lüks markadan 125 manat. Köynəyimiz də Türkiyənin lüks markasından 85 manat. Pencəyimizin qiymətini qeyd etmişdim digər öncəki postda. Daha doğrusu öncəki modeldə. Beləliklə, gözəlliklərlə doluyuq. O qədər zəngin seçimlər var ki, hər gün yeni bir gözəlliklərlə qarşınızda olacaq. Ən yaxşısı buyurun, gəlin. Sizin zövqünüzə, sizin ölçünüzə uyğun və sizin təbiətinizə, zövqünüzə uyğun olanı birlikdə seçək.